Hər vaxtınız xeyir, İrəli Radio dinləyicilərim. Saat 20:00 göstərir. Efində Gənc Əkinçidir. Dünyada və ölkədə baş verən həftəli ictimai xəbərləri Nuranə Bayramovanın təqdimatında dinləyəcəksiniz. Əvvəlcə xəbərlərin qısa anonsuna nəzər salaq. Buraxılış imtahanlarının vaxtı açıqlandı. Evdə təhsil alan şagirdlərə müjdə. Artıq bundan sonra onlara 20 manat dəyərində müavilət ödəniləcək. Google xəritə redaktor sistemi fəaliyyətini dayandırdı. Ön kamerası 32 megapiksel olan mobil telefon satışa çıxarılıb. Hindistanda yaşayan Sudama Devi adlı qadın hər gün 1 kilogram qum yiyir. Dünən Azərbaycan Dilləri Universitetində İnsan Kamilin Arxitektonikası adlı kitabın təqdimat mərasimi keçirilib. Ödənişli təhsili universitetlər özləri müəyyən edir. Mayın 23-də Heydər Əliyev Mərkəzində Gənc Mütəxəssis adlı əmək yarmarkası keçiriləcək. Xoşbəxtliyin sirri açıldı. İndi isə daha ətraflı. Tələbə qəbulu üzrə Dövlət Komissiyasının mətbuat xidmətindən verilən məlumata görə, buraxılış imtahanları iyunun 2-sində Bakıda, iyunun 6-sında Gəncə, Daşkəsən, Göygöl, Samux, Şəki, Balakən, İyunun 11-də Naxçıvan, Ağcabədi, Ağdam, Şamaxı, Qobustan, iyunun 16-sında isə Lənkəran, Astara, Masallı, Lirik, Yardımlı, Cəlilabad və bu kimi yerlərdə keçiriləcək. Ümumtəhsil məktəblərində evdə təhsilə cəlb olunanların valideynlərinə, uşaqlarına sağlamlıq və reabilitasiya mərkəzlərinə, eyni zamanda tibb müəssisələrinə aparıb gətirmək üçün hər ay müavilət ödəniləcək. Təhsil Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə ödəniləcək məbləği 20 manat təşkil edir. Nazirlər Kabinetinin 15 aprel tarixli 108 nömrəli qərarına uyğun olaraq müavinətlər fevral ayından hesab olunacaq və onların ödənilməsi yerli təhsil qurumları tərəfindən həyata keçiriləcək. Google xəritə redaktor sistemi fəaliyyətini dayandırdı. Buna səbəb xidmətdən başqa məqsədlər üçün istifadə edənlərin sayının artmasıdır. Xüsusilə ötən günlərdə Google Maps-də ortaya çıxan bir görüntü böyük narazılığa səbəb olub. Belə ki, Pakistanın Rawalpindi bölgəsini axtaran istifadəçilər təəccüblü bir görüntü ilə qarşılaşıblar. Görüntüdə Android maskotunun Apple logosunu təhqir etdiyi əks olunub. Məsələ bəlli olandan sonra Google görüntünü aradan qaldırıb və Apple-dan üzr istəyib. MapMaker ilə edilən bu cür halların qarşısını almaq üçün Google sistemi bir müddət bağlı saxlamağı qərarı alıb. Mənfi halların qarşısını almaq üçün yeni üsulların hazırlanacağı gözlənilir. Çin mediasının bildirdiyinə görə Vivo şirkəti yeni bir rekorda imza atıb. Belə ki, bu telefonun yeni Vivo 5X Pro modelinin ön kamerası 32 megapikseldir. Bu modelin arxa kamerası isə 13 megapikseldir. Telefonda 2 SIM kartdan eyni zamanda istifadə etmək mümkündür. Qeyd edək ki, Android 5 sistemini təsdiqləyən bu telefonun qiyməti 443 ABŞ dolları olaraq qeydə alınıb. Hindistanda yaşayan Sundama Devi adlı qadın hər gün 1 kilogram qum yiyir. Belə ki, 10 yaşından bəri hər gün qum yiyən qadın səhhətinin çox yaxşı olduğunu, heç bir həkimə ehtiyacı duymadığını bildirib. Sudama Devi bəzən qumun üstünə şəkər səpərək yediyini və bunu çox sevdiyini bildirib. Qadın 10 uşağı olsa da onlardan 6-sı vəfat edib. Sudama Devinin fikrincə, uşaqları qum yemədiyinə görə yetərincə sağlam deyil. Dünən Azərbaycan Dilləri Universitetində İnformasiya Resurs Kompleksində şərqşünas alim Könül Binyatzadənin İnsan, Kamilliyin Arxitektonikası adlı kitabın təqdimat mərasimi keçirilib. Universitetdən verilən məlumata görə, Azərbaycan Dillər Universitetinin İnformasiya Resurs Kompleksinin müdürü Şəhva Xudiyeva bu kitabın gənc tədqiqatçılar üçün yararlı olacağını qeyd edib. Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Səlahəddin Xəlilov ölkənin uzun müddətli, daha dayanıqlı, ciddi tərəfdaş kimi tanınılması üçün elm və təhsil sisteminin inkişaf etməsinin vacibliyini vurğulayıb. Gələn ildən başlayaraq, qəbul planında ödənişli əsaslarla plan yerləri ayrılmayacaq. Bu yerlərin sayını universitetlər potensial imkanlarına uyğun olaraq özləri müəyyənləşdirəcəklər. Piriyev qeyd edib ki, universitetlərə ödənişli əsaslarla tələbə qəbulun aparılması üçün onların elmi-pedagoji potensiallarına, maddi-texniki və tədris laboratoriya bazasına müvafiq olaraq ixtisaslar üzrə maksimal hədd müəyyənləşdiriləcək. Onlar bu plandan çox tələbə qəbulu apara bilməyəcəklər və hazırda tələbə qəbulu planının formalaşdırılmasına yeni mexanizm işləndir. Mayın 23-də Heydər Əliyev Mərkəzində Gənc Mütəxəssis adlı əmək yarmarkası keçiriləcək.
Əmək Yarmarkası müxtəlif universitetlərdə təhsil alan istedadlı tələbələrin Respublikamızın aparıcı şirkətlərində təcrübə keçmələri və onların işlə təmin olunma imkanlarının genişləndirilməsi məqsədi ilə təşkil olunur. Qeyd edək ki, yarmarkada iştirak edəcəyi tələbələrin qeydiyyatı mayın 1-də başa çatıb. Əmək yarmarkasında iştirak etmək üçün Respublikanın 41 ali təhsil müəssisəsindən 2700 nəfərdən artıq məzun, işə götürən qismində isə 60-a yaxın beynəlxalq və yerli şirkət qeydiyyatdan keçir. Və son olaraq belə bir pozitiv xəbəri nəzərdə çatdırmaq istərdik. İngilis elm alimləri xoşbəxtliyin riyazi düsturunu tapıblar. Xoşbəxtliyin düsturu budur, təhlükəsiz seçim və aşağı risk. Son nəticə isə, yəni gözlənilən nəticə isə xoşbəxtlik. Xoşbəxtliyin təmənnaya söykəndiyini söyləyən İngilis mütəxəssisləri düsturu müəyyən müsbət nəticələr qaranti edən etibarlı seçimlər etmək, tədbiri alınmış risklər almaq və ortaya çıxan nəticənin gözlənilmədən daha müsbət olması olaraq açıqlayıblar. Daima xoşbəxt olmanız diləyilə, inşallah növbəti efirlərimizi dinləyərsiniz və hal-hazırda efiri Kamran Məmmədovun təqdimatında idma xəbərləri davam etdirəcək. Salam əziz dinləyicilər, efirdə Gənc Əkinçidir. Kamran Məmmədovun təqdimatında həftəyə və bugünə olan idman xəbərlərini dinləyəcəksiniz. Əvvəlcə baş xəbərlər. UEFA Çempionlar Liqasının finalçıları müəyyən olundu. Çempionlar Liqasının ardınca Avroliqada da növbəti mərhələnin oyunlarına ilkin vurulur. Bakı 2015, daha 4 ölkə və 5 televiziya kanalı. Bugün Premier Liqada 36-cı turun oyunlarına stat götürəcək. La Liqanın son 2 turu ilə bağlı qərar verildi. Ronaldo'dan daha bir rekord. İndi isə daha ətraflı. Çempionlar Liqasının finalçıları müəyyən oldu. May ayının 13-ü 14-ü keçilmiş Çempionlar Liqasının yarım final mərhələsinin cavab oyunda Bavaria Barcelona, Real Madrid isə Juventus ilə qarşılaşıb. Allianz Arena'da keçilmiş Bavaria və Barcelona oyununda meydan sahibləri fəal başlayıblar. Maçın 7-ci dəqiqəsində Mehdi Banetta fərqləndi. Lakin 15 və 29-cu dəqiqələrdə Neymarın dublu sayəsində Katalonlar önə keçib. İkinci hissəyə 59-cu dəqiqəsində Robert Lewandowski, 74-cü dəqiqəsində isə Thomas Müller almanlara ümid verib. Qələbə qazanmasına baxmayaraq, ilk görüşdə 0-3 hesab ilə məğlub olan Bavaria finala çıxmaq üçün bu hesab yetərli olmayıb. Yarım final mərhələsinin növbəti oyunu mayın 14-ü Madriddə baş tutub. Real ilk görüşdə 1-2 hesab ilə məğlub olmuş Juventusu qəbul edib. 23-cü dəqiqədə Ronaldo penalti zərbəsini dəqiq yerinə yetirib. 57-ci dəqiqədə isə Alvaro Morata hesaba tarazlıq gətirib, 1-1. Oyun elə bu hesabla da başa çatdı. Beləliklə, Çempionlar Liqasının finalında Barcelona və Juventus qarşılaşacaqlar. Qeyd edək ki, final oyunu iyun ayının 6-sında Berlində keçiriləcək. Çempionlar Liqasının ardınca Avroliqada da növbəti mərhələnin oyunlarına yekun vurulub. Dnepr-Napoli, Fiorentina isə Sevilla ilə qarşılaşıb. Napoli-Dnepr qarşılaşmasının ilk oyunda sülhə razılaşan tərəflər mayın 14-ü keçirilmiş Dnepr-nin minimal hesablı qələbəsi ilə yekunlaşıb. Ötən ilin qalibi Sevilla isə hər kəsin gözlədiyi kimi səfərdə Fiorentinadan üstün olub. Sevilla 2, Fiorentina 0. Bakı 2015 iyun ayının 12 və 28-də keçirilmiş 1-ci Avropa oyunlarının nümayişi ilə bağlı yeni müqavilələr imzalayıb. Yarışın Təşkilat Komitəsindən verilən məlumata görə, daha 4 ölkənin 5 televiziya şirkəti ilə razı qəldə olunmaqla beynəlxalq yayın məhədəsi daha da genişlənib. Bakı 2015-in son bağlanan yayın müqavilələri belədir. Ukraynanın NTU ölkə boyunca oyunların 16 milyon evdə yayımlanacaq ödənişsiz milli yayım şirkəti, Gürcüstanın Gürcüstan İctimai Telekanalı, London 2012 yay olimpiyonlarını keçirmiş ödənişsiz televiziya kanalı, Norveçin TV2, Rio 2016 yay olimpiyonlarının yayım hüququnu əldə etmiş ödənişsiz televiziya şirkəti və İsrailin Sport 1 və Sport 5 televiziya şirkətləri. İkinci Avropa oyunlarına ev sahibi edəcək ölkənin adı açıqlandı. İkinci Avropa oyunlarına ev sahibi edəcək ölkənin adı bu barədə qərar Avropa Olimpiya Komitəsinin Türkiyədə keçirilmiş iclasında verildi. Belə ki, yığıncaqdan öncə əvvəlcə Kosova Avropa Olimpiya Komitəsinin sıralarında qəbul olunub, bununla da bu qurumdakı ölkələrin sayı 50-yə çatdırıldı. Ardınca 50 Milli Olimpiya Komitəsinin nümayəndələrinin səs verməsi ilə 2019-cu il 2-ci Avropa oyunlarının keçiriləcəyi ölkə müəyyənləşib. Əvvəlcədən gözləndiyi kimi səs verilmənin favoriti olan Finlandiya bu hüquqda yiyələnib.
Qeyd edək ki, 1-ci Avropa oyunları iyunun 12 və 28-də Bakı şəhərində keçiriləcək. Avropa oyunlarının mənşəli Gəncədə alovlandırılıb. Bakıda keçiriləcək ilk Avropa oyunlarının mənşəli Azərbaycan bölgələrində alovlanmaqda davam edir. Oyunların rəmzi bu dəfə Gəncədə yandırılıb. Yürüş şəhərin Heydər Əliyev adına baş meydandan başlayıb. Mərşəl 3.7 km məsafə qeyd etdikdən sonra Heydər Əliyev mərkəzinə çatıb. Oyunların rəmzinin ilk daşıyıcısı əməkdar məşqçi Elçin Zeynalov oldu. Sonuncu məşəlçi gənc idmançı Güləş üzrə Olimpiya çampiyonu Toğrul Əskərov oldu. Bugün Premier Liqanın 36-cı turun oyunları start götürəcək. Çempionun bəlli olduğu liqa cədvəlində 2-ci, 3-cü və 4-cü yerlər üçün qızğın mübarizə gedir. 2-ci yerdə qərarlaşan Manchester City mayın 17-sində Swindon City-nin qonağı olacaq. Turun mərkəzi qarşılaşması isə mayın 17-si Bakı vaxtı ilə 20:00-da Old Trafford-da keçiriləcək. Arsenal Manchester United-in qonağı olacaq. Hal-hazırda liqa cədvəlində Chelsea 84 xalla 1-ci, Manchester City 73 xalla 2-ci, Arsenal 70 xalla 3-cü, Manchester United isə 68 xalla 4-cü yerdə qərarlaşır. Turnirin son yerlərində Hull City, Burnley və Queen Park Rangers müvafiq olaraq 34, 24, 29 və 27 xalla qərarlaşıblar. Bugünə olan qarşılaşmalar Southampton Aston Villa, Burnley Stoke City, Queen Park Rangers Newcastle United, Sunderland Leicester City, Tottenham Hotspur Hull City, West Ham United Everton, Liverpool Crystal Palace. La Liga'nın son 2 turu ilə bağlı qərar verildi. İspaniya məhkəməsi ölkə çempionatının dayandırılması barədə Milli Futbol Federasiyasının qərarını ləğv edib. İspaniya mətbuatından istifadən yayılan məlumata görə federasiya və futbolçular arasında assosiasiyanın liqa oyunlarının dayandırılması ilə bağlı istəyi baş tutmayıb. 5 La Liqanın son 2 turu təqvimə uyğun keçiriləcək. Qeyd edək ki, İspaniya hökumətinin 30 apreldə çıxardığı telerayim hüquqlarının bölüşdürülməsi haqqında yeni qanuna etiraz olaraq Federasiya mayın ayının 16-sından etibarən La Liqa və 2-ci Liqa daxil olmaqla bütün peşəkar futbol çempionatlarında oyunların müddətsiz təxirə salınacağı barədə qərar açıqlamışdı. Bu qərarı Xavi Hernandez, Gerard Piqué, Andres Iniesta kimi futbolçular dəstəkləmişdi. Qəbələ legionarı ilə yolları ayrıldı. Qəbələ klubunun futbolçusu Adrian Rapatonla yolları ayrıldı. Rumuniyalı müdafiəçi artıq öz vətənindədir. Bu barədə klubun baş menceri Zaur Əzizov məlumat verir. Onun sözlərinə görə mövsümün son müqaviləsi başa çatan futbolçu ilə yollar qarşılıqlı razılaşma ilə indidən ayrılıb. Qeyd edək ki, Ropatan ötən il yayında Qəbələyə transfer olmuş. Ronaldo'dan daha bir rekord. Çempionlar Liqasının yarım final mərhələsinin Juventusla cavab maçında qol vuran Real Madridin hücumçusu Cristiano Ronaldo növbəti rekorda imza atdı. Portuqaliyalı futbolçu bununla Çempionlar Liqasında ard-arda 4 mövsüm 10 və daha artıq gol vuran ilk futbolçu oldu. 2011-2012 mövsümündə 10, 2012-2013 mövsümündə 12, 2013-2014 mövsümündə 17 gol vuran Ronaldo cari mövsümü isə 10 qolla tamamladı. Dünyanın 10 ən sürətli futbolçusu seçildi. Bu adı ilk olaraq Gareth Bale 1-ci yerdə layiq görülür. Real Madridin futbolçusu Bale rəsmi olaraq topla ən sürətli hərəkət edən futbolçu oldu. Növbəti yerlərdə 2-ci yerdə Jürgen Drab, Pachuca komandasının futbolçusu, saatdə 35-dən 120 km. Antony Valencia, Manchester United'in futbolçusu, saatdə 31-dən 5 km. Aaron Lennon, Everton'un futbolçusu, saatdə 33-dən 8 km. Cristiano Ronaldo, Real Madridin futbolçusu, saatdə 33-dən 6 km. Digər yerləri isə müvafiq olaraq Theo Walcott, Lionel Messi, Wayne Rooney, Frank Ribery, Sergio Ramos qərarlaşıblar. Belə əziz dinləyicilər, Gənc Əkinçinin efirində idman xəbərlərini dinləydiniz. İndi isə Cəlil Əliyevin təqdimatında hava proqnozunu dinləyəcəksiniz. Salam əziz İrəli Radio dinləyiciləri, efirdə Gənc Əkinçidir və mən Jali Əliyevanın təqdimatında növbəti həftənin hava proqnozu dinləyəcəksiniz. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin məlumatına görə, may ayının 17-sindən 23-nə dək hava şəraitinin səhərlər bulutlu müsbət 18, müsbət 20 dərəcə müşahidə olunması gözlənilir. Günün saatlarında isə
Hava hərarətinin müsbət 21, müsbət 26 dərəcəyə dək isinməsi gözlənilir. Axşam saatlarında isə temperaturun müsbət 19, müsbət 20 dərəcəyə dək enməsi gözlənilir. Belə, sizin növbəti həftəyə aldığımız hava şəraitindən xəbərdar etdik. Sağ olun, salamat qalın. Hələlik.